Lətafət Ələkbərova kimdir? Televiziya və radio aparıcısı, aktrisa və müğənni. Məlumata keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək məlumata. Lətafət Nadir qızı Ələkbərova 1976-cı ildə Bakıda doğulmuşdur. Orta təhsilini 1983-93-cü illərdə Nərmanov rayonu 39 saylı məktəbdə almışdır. Məktəb illərində çox fəal olan Lətafət, məktəbdə keçirilən ictimai tədbirlərdə aparıcılıq etmiş, önəmli tədbirlərdə, şeir müsabiqələrində, olimpiadalarda şəhər birinciliyi əldə etmişdir. Qarabağ müharibəsi illərində yaralı əskərlərlə, veteranlarla görüşlərin keçirilməsində daim fəal iştirak etmişdir. 90-cı illərdə ölkənin ən populyar qəzetlərində vətənpərvərlik mövzularında məqalə və şeirləri dərc olunmuşdur. Bir övladı var, Rəna Cəfərzadə, 2007-ci ildə doğulmuşdur. 1993-97-ci illərdə yüksək nəticələrlə Bakı Slavyan Universitetinin Filologiya Fakültəsinə qəbul olunaraq təhsilini davam etdirmişdir. Təhsil aldığı dövrlərdə müəllimləri SSRİ Xalq Artisti Beynəlxalq Televiziya və Radio Akademiyasının akademiki Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçü Xalq Artisti Sabir Ələsgərovun, Əməkdar İncəsənət Xalimi, Alim, Teleradio Akademiyasının rektoru Etibar Babayevin və Xalq Artisti Şöhrət Ordenli Vasif Babayevin rəğbətini qazanmışdır. Bütün bunların nəticəsi olaraq 96-cı ildə o dövrdə ölkədə məşhur olan Sara televiziyasında aparıcı kimi fəaliyyətə başlamışdır. 96-99-cu illərdə bir çox televiziya və radio proqramlarında aparıcılıq etmişdir. 2000-2005-ci illərdə Bakı Slavyan Universitetinin Filologiya ixtisası üzrə magistr təhsil almış və fərqlənmə diplomu ilə həmin institutu bitirmişdir. 2017-ci ildən etibarən Lətafət Ələkbərova müğənnilik fəaliyyətinə də başlamışdır. Bununla əlaqədar bir müddət Fidan Hacıyeva Vokal Musiqi Məktəbində vokal dərslərini almışdır.